Ukrayna hərbi hava qüvvələri Rusiyanın hərbi helikopterini və Su-25 hücum təyyarəsini vurub. Oxu24.com xəbər verir ki, bu barədə Ukrayna Silahlı Qüvvələrinin Hərbi Hava Qüvvələri Komandanlığının Facebook səhifəsində məlumat verir. Qeyd edilir ki, Rusiyanın hərbi helikopteri və Su-25 hücum təyyarəsi Su-300 zenit raket kompleksi ilə vurulub. Gecə yarı Ukrayna Silahlı Qüvvələrinin Hərbi Hava Qüvvələrinə məxsus 300 zenit raket kompleksi Birləşmiş Qüvvələr əməliyyatı bölgəsində iki düşmən hədəfini bir helikopteri və bir Su-25 hücum təyyarəsini vurdu. Yaşasın Ukrayna zenitçiləri xəbərdə deyilir. Ukraynanın Kiyev vilayətinin Vasilkov rayonu ərazisində Rusiya silahlı qüvvələrinə məxsus İL-76 təyyarəsi vurulub. Oxu24.com-un məlumatına görə bu barədə Ukrayna silahlı qüvvələrinin baş komandanlığı məlumat yayıb. Komandanlıqdan bildirilib ki, Belarus istiqamətində qalxdığı təxmin edilən təyyarədə 100-dən çox desantın olduğu ehtimal edilir. Öldürülən rus hərbçilərin sayı və kimliyi müəyyənləşdirilir. Bugünə qədər 3500-dən çox rus əskəri ölüb və 200-ə yaxını əsir götürülüb, Yenyavaz.com xəbər verir ki, bu barədə Ukrayna Prezident Aparatının rəhbərinin müşaviri Mixail Podolyov məlumat verib.